Azərbaycanda heyvanlarlıqda cins damazlıq tərkibinin yaxşılaşdırılması məqsədilə xarici ölkələrdən yerli şəraitə sürətlə uyğunlaşan və ətlik, südlük, ətlik və südlük keyfiyyətləri yerli heyvanlara nisbətən daha yüksək olan müxtəlif növ heyvanlar gətirilir və bu proses dövlət dəstəyi mexanizmi tətbiq edilməklə həmin bu heyvanlar fermerlərə satılır və hazırda mövcud qaydalara əsasən xaricdən gətirilmiş damazlıq heyvanların dəyərinin 60% dövlət tərəfindən ödənilir. Yerdə qalan 40% ya fermer bir dəfəyə ödəyib heyvanı əldə edə bilər, yaxud da mövcud mexanizmə əsasən 25% ilkin ödəniş etməklə həmin heyvanları əldə edə bilər. Yerdə qalan 15% isə banklar tərəfindən 3 il müddətinə kreditləşdirilir. 4 fərqli cinsdə qoyun qrupu var. Bunlar Ile de France, Landshut Merino, Lagon və Suffolklardır. Bunların saxlama şəraiti, yəni yerli, o yetişdirilən yerlərdə olduğu kimi də qapalı şəraitdə saxlanılır bunlar. Bunlar vaxtından tez cinsi yetişkənliyə çatır ki, bu fermi təsərrüfatla məşğul olan insanlar üçün çox böyük bir üstünlükdür. İkincisi, bunlarda bu mövsümdən asılı olmayan doğumlar olur. Bu da artıq quzu alımına və yaxud da ətli quzu yetişdiriciliyinə böyük bir üstünlük verir. Üçüncüsü də bunların ekizliyi, sürü daxilində ekizliyi doğum faizi %85-in üzərində olur.